Britaniya offshore ərazilərdəki şirkət sahiblərinin adlarını açıqlayacaq. Deputatların yenə maaşlarının artırılması təklif olunur. Nikol Paşinyan söz verdiyi kimi Yerevanı bloklayıb. Axşamınız xeyir. Mikroskop Media günün xəbərlərini təqdim edir. Britaniya hökuməti mayın 1-də Kayman və Virgin adalarındakı şirkətlərin sahibləri üzərində məxfiliyin qaldırılmasına razılaşıb. Bu addım korrupsiya və vecdən yayılma hallarının qarşısını almaq məqsədi daşıyır. Hökumət bunu 2020-ci ilin sonuna dək həyata keçirməyi planlaşdırır. Britaniya Virgin adalarının hökumət başçısı Orlando Smith isə bu xəbərə görə narahat olub və şəffaflıq siyasətinin qüsurlu olduğunu hesab edir. Bu dəyişikliklərə görə offshore ərazilərdəki şirkətlərin əsl sahiblərinin adlarından ibarət mərkəzi reyestr jurnalistlər və ictimaiyyət üçün açıq olmalıdır. Müxtəlif vaxtlarda aparılan jurnalist araşdırmalarından sonra məlum olub ki, Britaniyada Prezident İlham Əliyevin ailəsinin də milyonlarla dollarlıq mülkləri var. Ombudsmanın Konstitusiya Məhkəməsi hakimlərinin, məhkəmə hakimlərinin və deputatların maaşlarının artırılması təklif olunur. Bu təklif adı seçilənlərin statusu ilə bağlı qanuna dəyişikliklərdə qeyd olunub. Milli Məclisin mayın 4-də keçiriləcək iclasının gündəliyinə salınan layihədə təklif olunur ki, onların maaşları 10% artırılsın. Hazırda isə Ombudsman 2025 manat, Konstitusiya Məhkəməsi hakimləri 1802 manat, deputatlar isə 1575 manat maaş alır. Ermənistanda müxalif Yel partiyasının sədri Nikol Paşinyanın baş nazir seçilməməsindən sonra yenidən aksiyalar başlayıb. Kütləvi etiraz aksiyalarına metropoliten işçiləri də qoşulub və Yerevan metrosunun bütün stansiyaları bağlanıb. Hava limanına gedən yol, bəzi nazirliklərin girişi, bir çox küçə və prospektlər bağlanıb. Ermənistanın İran və Gürcüstanla sərhədi də bağlıdır. Aksiyalara liderlik edən Nikol Paşinyan isə təslim olmayacaqlarını və vətəndaş itaətsizliyinə davam edəcəklərini açıqlayıb.